Respublikanın iri pambıqçılıq rayonlarından olan Ağcabədidə pambıq səpini yekunlaşmaq üzrədir. Səpin prosesi tez başlanılan bir çox sahələrdə isə pambıq artıq cücərdiyindən kompleks becərmə işlərinə başlanılıb. Ötən il bol məhsul əldə etdiklərini bildirən Ağcabədili fermerlər bu ildə məhsuldarlığın yaxşı olacağını proqnozlaşdırır. Rayon üzrə yüksək məhsul əldə etmək üçün əkin sahələrində aqrotexniki becərilmə qaydalarına ciddi şəkildə əməl edildiyini bildirən Ağcabədi rayon icra hakimiyyətinin sosial-iqtisadi inkişafın təhlili və proqnozlaşdırma şöbəsi müdür müavini Muxtar Bağırov cari il üçün hədəflərin daha yüksək olduğunu qeyd etdi. Bugün bu il rayonda fermerlərlə 11 hektara yaxın sahədə pambıq əkin üçün müqavilə bağlanmış. Artıq çiy səpini rayon üzrə yekunlaşmağa rəhvəsindədir. Bəzi sahələrimizdə isə nümunəvi çıxış alınmış. Bugün artıq birinci kompleks becərməyə başlanmışdır. Nəzərimizə çatdırdıq ki, bütün sahələr demək olar ki, aqrotexniki tədbirlərə tam əməl olunmuş. Əksər sahələrimiz arat olunmuş. Aratdan sonra şum altına amofos kübrəsi verilmiş. Səpinlə birlikdə amofos kübrəsi və əlavə nitramos amofoska da verilmişdir. Mən 51 ildir pambıqçılıqla məşğulam. Pambıqçılıqla məşğul olduğum illərdə həmişə rayonda, respublikada yüksək məhsul əldə etmişəm. Hal-hazırda ötən il hər hektardan 60.8 setnir istehsal eləmişəm. Bir də Allahın köməkliyindən 61 setnir. Ona görə ki, mən birinci kompleks becərməni aparıram. Bu da gələcək yüksək setniri göstərir. Qeyd edək ki, bu il Ağcabədidə fermerlərlə 11 min hektara yaxın sahədə pambıq əkini üçün müqavilələr bağlanıb. Artıq 9135 tam 86 hektar sahədə səpin aparılıb. Ötən il rayon üzrə orta məhsuldarlıq hər hektar üçün 35 tam 54 sentner olub. Ümumilikdə strateji məhsul sayılan pambıqçılığa artan maraq və görülən tədbirlər nəticəsində 2020-ci ildə ölkə üzrə 336 min ton pambıq istehsal olunub. Bu isə 2019-cu illə müqayisədə 41 min ton çoxdur. Rəhmiyyə Hüseynova, Novruz Vəliyev, Ayşə Məmmədli, Dünya TV.